Peki ben bir kadar önce dediğimiz hemen o Birinci Qarabağ Muharibəsində müharibə cinayetleri törətməkdə ittiham olunan iki ermeninin ve məhkəməsində hazırlık görülən 14 nəfərin, onların arasında səhv eləmirəmsə Livandan gələn Muzlu da var. Onların məhkəməsinə toxunmaq istəyirəm. Bu məhkəmə prosesləri sırf hüquqi baxımdan Azərbaycan məhkəməsi hökm verdikdən sonra onun dəyişdirilməsi və yaxud da ki həmin adamların Ermənistana qaytarılması proseduru çətinləşəcəkmi? Yəni Fərad mənim dediyi. Birincisi ondan başlayaq ki müharibə və insanlığa qarşı cinayətlər üçün zaman məhdudiyyəti yoxdur. O deməkdir ki onların törədilməz vaxtından asılı olmayaq, lap üstündən 30 il keçsin, 40 il keçsin. Bu heç nəyə dəyişmir. Yetər ki təqsirləndirilən şəxslər sağ olsun. Yani hayatta olsunlar, sağ olsun biraz iki başlı ifadədir, yani hayatta olsunlar. Ona göre bakmayarak ki 30 il keçib üstündən Azərbaycanın tam suveren hakkı var bu cinayetleri təqib etmeye. Bəzən yurisdiksiyalar toquşa bilir ve devletler eyni cinayeti təqib etmək için bir-birinden təqsirlendirilen şəxsləri istəyə bilir. Ancak bu hal o haldan değil. Birincisi cinayet Azerbaycan arasında baş verip ve Azerbaycan vatandaşlarına karşı baş verip odur ki Azerbaycan'ın burada üstün hüququ var. O bakımdan Azerbaycan onları kimseye veresi değil. İkincisi məhkəmə başa çatandan sonra hüküm güveminden sonra daha doğrusu. Onlar ceza çekme müessesesinə gönderilecekler ve orada ceza çekmeye başlayacaklar. Ermənistanın bazen olur mesela devletler öz vətəndaşlarını istəyirlər. O şartla ki onlar ülkeye getirilenden sonra cezanın kalmış hissəsini çeksinler. Ama bu da baş tutası iş değil çünkü bizim Ermənistanla böyle bir müqaviləmiz yoktu. Ona göre Ermənistanın hiçbir hüquqi mexanizmi yoktu Azerbaycandan onları istemeye. Odur ki, rutin məhkəmə prosesidir, başladılıb, gedəcək. Mən hesab edirəm ki, yeganə onu deyə bilərəm ki, bu məsələdə biz maksimum düzgün işləməliyik və bu işləri düzgün təmkinlə təqdim etməliyik. Prosedur qaydalarına çox ciddi əməl olunmalıdır. Çünki bütün dünya izləyəcək və acgözlüklə məhkəmənin səhvini gözləyəcək və ondan sonra tutub böyüdəcək və deyəcək ki, Azərbaycanda müstəqil və qərəzsiz məhkəmə yoxdur. Bu yazıqlar hava yerdə boynuna qoyub cəzalandırırlar. Ona görə siyasilərin, jurnalistlərin, şərhləri də çox ehtiyatlı olmalıdır. Məhkəmənin qərarına təsir edə biləcək kimi yozulmamalıdır və yaxud belə bir görüntü yaratmamalıdır. Məhkəməmizə güvənək, o işini görəcək. Yəni, orada artıq prosedura qaydaları var, prosedural qanunvericiliyə uyğun. Sübutlar dəyərləndiriləcək, sonra hansı cinayətin törədilməsi sübut olunubsa, orada qanunda uyğun cəzalar təyin olunacaq və cəzaların əgər cinayətlərin məcmusudursa ki, orada cinayətlərin məcmusu halı var, yəni bir cinayet değil, bir neçə cinayetdə ittiham olunur onlar. Eğer hamısı veya bir neçəsi sübut olunarsa, o zaman cezaların toplanma veya əhatə olunma qaydaları da var. Qismən veya tam. İndi artık təkrar edirəm, o heç kəs öncə də bilməz ki, məhkəmə necə nəticələnəcək. Bu, ümumiyyətlə, prinsip etibarilə doğru deyil. Bu halda isə mən hesab edirəm ki, biz bilməliyik ki, bu məhkəmələri çox diqqətlə izləyirlər. Və o cümlədən bizə qarşı olanlar xüsusilə diqqətlə izləyir ki, səhv olan kimi tutsunlar, onu böyütsünlər və ölkəmizə qarşı yönəltsinlər.